Vüsalə Əlizadənin yeni iş yeri bəlli oldu. Vüsalə bu kanalda aparıcılıq edəcək. Son dəqiqə xəbərlər üçün kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Xəbər verdiyimiz kimi aparıcı Vüsalə Əlizadə 20 il çalışdığı ATV telekanalından ayrılıb. Milli Az olaya istinadən xəbər verir ki, Vüsalə Əlizadənin efirə çıxacağı yeni kanal bəlli olub. Tamaşaçılar Vüsalə Əlizadəni yeni mövsümdən Xəzər TV-də görəcəklər. Qeyd edək ki, bundan əvvəl Vüsalə Əlizadə ATV telekanalında 7 canlı verilişinə aparıcılıq edirdi. Onu da qeyd edək ki, Vüsalə Əlizadənin bir qız övladı var.